Hususi sponsorlar Bizon, Kiper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri, sponsorlar Fav avtomobilləri, təşkilatı dəstək, Kasap Dönər. İçindeki gücü oyal. Daim hərəkətdə ol. Bizon, güc məndədir. Mükəmməl təmir sizin də haqqınızdır. Giper Gips məhsulları. Çatlamayan və möhkəm səthlər əldə etmək üçün Giper Astar. Hamar və bəyaz səthlər əldə etmək üçün Giper Üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Evin Az mənzillərin inşası ilə yanaşı, həm də onların 24 aya qədər kreditlə təmirini həyata keçirdir. Bununla bərabər Evin Az'a daxil olmaqla ölkənin dört bir yanından istənilən mənzili seçib onu əldə edə bilərsiniz. Evin Az, rahatlıq və keyfiyyətin ünvanı. Nərgiz, mətbəxdə uşaq su içir. Qoy içsin, əynindəki yaxşı bezdi, çox oturur. Slippers uşaq bezi o qədər çox maye hopturur ki, körpənizin dərisini 12 saat edək quru saxlayır. Slippers, çox hopturan uşaq bezi. Alo, Evnaz şirkətidir. Qardaş, mənim sizdən şikayətim var. Denən niyə? Bax, mənim dostlarım gedib ayrı-ayrı makrelərdən ev alıblar. İndi oturub söhbət eləyəndə söhbətləri var da. Biri deyir, məsəl üçün, evimdən su damır. Biri deyir, remontum dağılıb. Biri elə deyir ki, mənim evimi 3 nəfərə satıblar. Bax, belə maraqlı söhbətlər eləyirlər. Mən nə danışım, qurban olum? Heç bir söhbətim yoxdur. Evi qəşəng remont eləmişsiniz, bir söhbətli yer qoymamısınız. Mən nə qarmalıyam? Yoxsa bu dostlarla bir söhbət eləmək üçün bir mövzu lazımdır da. Sizdə problemli ev var? Yoxdur. Burada qaldım belə də. Xanımlar və cənablar, qarşılayın şov biznesin patronu Kəvakəm! Axşamınız xeyir olsun, nə tərsiz, nə ağarsız. Bu veriliş elə verilişdir ki, tamaşaçılar əllərində arxasız qoşlu pultdan oturub gözləyirlər ki, həlidən doğru xəbər başlasın. Bu veriliş elə verilişdir ki, hamı restoran bağlayır ki, əş onsuz da daim müştəri olan deyil. Hamı verilişə baxır. Bax, həmin veriliş başladı! Qonaqlar çağırmışam ki. Salam, xoş gəlmişsiniz. Xoş bulduq gələ. İnterneti açırsam, bu bunlar. Feliz internetdən görüb bəyənir. Haradan bəyənirsə fərqi yoxdur. Mən eşitdim, görə mənim fanatımdır. Televizor açırsam, bu yenə bunlar. Feliz televizorda görüb çağırır. Mən özüm yazmışam ona, kimə də çağırır. Buyun onları görəndə deyəsiniz ki, bu bunlar fəlakətin də verişinə çıxdılar. Fəlinin verişində iynəli suallara hazırsınız. Məncə Fəli iynəli cavablara hazır olsun. Sevimli aktyorlar, üzümüzü güldürənlər, Mənsur Şərif. Mən öz bədənim deşir-deşirdim. Və Həsrət! Tam bağışlayın da bizdə, bizi çağırırlar. Gəl. Həsrətov, qarşılayın! Siz keyfiniz əhvalı. Yaxşı, yaxşı. Sizcə mən sizi niyə qonaq çağırmışam, ha qardaş? Kimsə yoxdur evi yəqin ki, bizi çağırmışam. Hə, aysa ol, düz saxtınsan. Səni keçən dəfə Ənvər yadındadır verilişdən çıxartmaq istəyirdin. Sən zəng elədim, gəlirdin göbək paltarı ilə yolda. Nə oldu qardaş, gəlib çıxmadı? Başıma bir oyun gəldi. Mən dedim, hazırlıq gəlin, oynayım elimdə sənsin. Sən də yüngül meyillik.
Neyli, qaçıram. Biraz qaçıram, hə, geyimə. Göbərək, paltar azad, nəsə məni yolda saxladı. Hə, qay saxladı. Qay saxladı elə də, hə. Amma hər işdə bir xeyir var. Orada mən 3 dənə xına tutdum. Hə, maşallah. Çörəkli adamsan, qurban olum, çörəkli adamsan. Bu gün çox faktların üstü açılacaq. Bu gün Həsrətin rəisi kim olduğunu hamımız biləcəyik. Verişə axıra kimi izləyin. Bax, ay Həsrət, ay Mənsur. Bu şou biznesdə hərə bir cür tanınır da. Məsələn, Pişik Günəldi, Əjdaha Nadirdi, Faytonçu Nazimdi, bir də Mənsur Həsrət də. Hərə bir cür tanınır, qurban olun. Əsas fəlakət təşkil və yekdir. Buyurun, eşlisən, qaşınmayın. Hansız qaşırsanız qaşıyacam sizi. Gör nə deyirəm, xahiş edirəm də səndən əvvəl. Yəni, ora şəkillərə də baxdım, fəlakət. Sənin o palçıq elədiklərin var. Mənə götürüb divara vurdum. Bizə çox bənd olmayın. Çox biz cavanıq, biz. Bu yolun hələ başındayıq. Yəni, yola indi çıxan maşına qaz verməz. Lanet olsun içindəki insan sevgisinə, lanet olsun. Sonra bu sual çıxartdım. Ay, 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 işində olay, işində olay. Mən ona gəlmişəm, maş şişir. Səndəndir, mən də elə şey... Mənsur, sən qaşınırsan, bura sənin üçün tut olsun, tavusun deyil. Mən elə onsun gəlmişəm. Haa, şir həmişə şirdir, mənim qardaşım. Allah şir həmişə şirdir, mənim qardaşım. Ağıllı olaq birəz, başa düşdün? Belə bir sualla başlamaq istəyirəm. Ay Mənsur Şərifov müəllim, komedixanada səncə sənin ən tutan rolun hansıdır? Sən məndən sonra şir tutu mənə obrazın hansıdır? TikTok eşitirsən burada. Open Gangnam Style. Gangnam Style. Yaxşı, bu sualı qaytardım, incimə. Bax, bu sualı qaytardım geri. İndi açıq deyim, bilirəm ki, siz də bu sənətə gələndə çox əzab, əziyyətlər çəkmisiniz. Çox istirab. Yox, bu Fərda ilə Müşfiqin sualı deyəm. Dəyişik üçün, sən Allah, bağışla. Doğrudan fəlacə, bizə aid deyil o. Mən bunu yalandan danışıram. Fərda ilə Müşfiqin sualı, qarışdırmısınız burada? Bir dənə yeri dəyiş ondan tez. Tez, tez. Mənim elə canım yoxdur, mən. Tez, tez. Azqanlı işləsin. Ay, Mənsur. Bax, tamaşaçılar səni yadıma gəlir ki, o vaxtı bir vayn çəkmişdin. O vaynla tanımışlar. Əsgəri mövzu. Əsgəri mövzu, onunla tanıdılar. Sonra nə təhər oldu ki, perexod elədin aktyorluğa? Mən aktyorluğu bitirmişəm. Hə, incə sən də universitetini bitirmişsən. Hansı fakültəni? Aktyorluq. Hə, sən aktyorluğu bitirmişsən. Hə, onda sən bu işlə professional məşğulsan. Hə, başa düşdüm. Yox, aktyor da, bu adam aktyordur. Onda yaxşı. Ki sən aktyorsan, səni başa düşdüm. Ay Həsrət, sana belə sual vermək istəyirəm ki, sən özün ümumiyyətcə belə tez-tez balıqazara gedib eləyirsən. Gedirəm, yəni ofçu da aram yaxşıdır. Balığa yox, yaxşı ofçuluğum var. Yaxşı, bu sənətə nadiyyatın var sənin? O özü də bir sənətdir, ha? Ofçuluğu da bir sənətdir. Yəni, sənətin içindəyik, ha, hamımız. Yəni, sən aktyorluq fakültəsini tutamıyorsun? Yox, mən elə ömür boyu onu güldürmüşəm deyə, deyirlər, gülməli olansan, gəl. Topu yol ver, topu yol ver! Bax, məndə fakt var. Sən əvvəllər qalsuq taxmaq işində işləyirdin də, məcburi orada işləyirdin. Nə təhər oldu ki, o işdən göbəyi rəqsinə düşdün sən? Yox, bilim də, qurban olun, bilim də. Bunun adı nə qoyaq? Ehtiyac. Fəlakət, mən necə oldum? Elə bir ki, oradan mənim rəyəsim işdən çıxartdılar. Mən bir müddət rəyəsi işdən çıxmış katibə kimi qaldım ortalıqda. Özdə səndə varaq, gün-gün qaldım katibəliyəm. Da mənə zəng eləməyən qalmadı, mesaj yazan qalmadı. İlişirlər hamı mənə. Mən də fikirləşdim ki, hara qaçıb canımı qutara bilərəm, gəldi mənim vərin yanına. Bu halladıb da sənin başı, belə başa çıxdım. Şöv, ay Mənsur, sənə qabağa getməkdə kim dəstək olur? Aktyoruda daha geniş inkişaf elətdirməkdə səbəb Ənvər oldu. Hə, Ənvər gedəndə ayağının altını görməyən adamdır. Ənvər kimə dəstək olacaq, qurban olun. Ənvərin müəllimi mənəm, mən. Ola bilər deyəsiniz ki, fəlakət, sən müəllim deyilsən, amma mən lazım olanda qabağımdakını danlaya bilirəm. Ala bir dənə biz onu iç. İndi mən sənə suallar verəcəm burada. Həsrət, sənin bu videonu yayılmışdı, bu müdürək yaltaqlanırdı, ne? Hə, zəngim çəliyirək. Həs, bu sizin mənim toyumda çıxsınız da, kəsib qoymuşam zəngim çəli özümə. O nəcə bir video kimi çəkib, gülməli bir hadisə kimi çəkib paylaşmırdı? Hə? Paylaşmırdı, yəni yəqin sən mən izləməyəcəm fəlakət, bu sənin təkəbbürü nə idi əgəli? Urivin, Urivin, Levin. Mənə əvvələn dedim, axı, biz hələ yolun başında. Hə, yox, onu mən paylaşmışam əslində. Hə, sən onu gülmək üçün eləm, elə biləm o ciddi videonda paylaşmı, o deyirlər, sənin videonu çıxdı. Elə bildim o videolardandır, qurban. Allah eləməsə o videondan çıxdım mənim. Yox, məndə var sənin videolarım, bax, özü yaxşı aparmasan, bıraxacam YouTube-a, deyilmə Gəl,
bak belə bir səhnə quraq, deyə mən sənin müdürünə o şirinliklərdən mailədə görüm nətər alınır, deyə deyən. Görüm səndə doğrudan aktyoruq bəlkə var. Güləcəksənsə eləyim. Güləcəm, güləcəm. Sən biraz oyna dur. Mən çəkil, rəisin ürəyi bir dənə olar. Hazırsan? Getdik. Ay fəlakət müəllim, sizə qurban olum, ay fəlakət müəllim. İnanın siz nə vaxtı yanınıza gələ bilmirəm. Bu pandemiyada düşüb hamı deyir ki, peyvəni vurdurmaq lazımdır. Mən vurdurmadım. Dedim, mənim iynəmi ancaq mənim müdürüm vura bilər, fəlakət müəllim. Sizə qurban olum. Burada mənim peyvəndim. Su, əla, sənə qurban olum. Mənəm. Yox, paylaşma. Gör nə deyirəm, fəlakət. Paylaşmırıq da onu yəqin ki. Yox, yox, narahat olma. Əvvəl, mən sana dedim ki, bu yaltağın birisi gəlib verişdə mayal var, görürsən. Sənə dedim də, qurban ol. Amma çox güvənməsən. Dün darıqma, birazdan mən sonu da biliyorum. Əvvəl, mən salam, Əvvəl, Əvvəl. Hərə necə var elə görsən. Gör nə deyirəm, mən sən qonaqlarımın əsəbindən oynayırdı, amma səni çörəklə də oynayacaq qonaqlarım. Məni qovsa, məni işə götürəsən. Narahat olma, götürəcəm, burada iş var, məndə iş çoxdur. Sizə də belə bir sual vermək istəyirəm ki, belə bir obraz var ki, ürəyinizdə qalıb ki, ay Allah, mən bunu nə vaxt oynayacağam? Dram oynamaq istəyərdim. Hə, doğrudan sən dram oynasaydın, ölərdim gülməkdən. Əməlli gülərdim, sən qurban olum. Sağ dedim qaşım var. Buyur həsrə, sən cavab ver. Fəlakət oynayardım. Sən fəlakəti oynaya bilərsən, amma sən kitayız ki fəlakət ola bilərsən. Mən sizin xətrinizi çox istəyirəm, ha? Belə baxmayın, dıdış dıdışa. Siz bu gün əli dolu yola salacağım. Bax, oradan bizonlar gəlsin, bizon hədiyə verim sizə. Bizonlara bax, mən sonra bizonlara bax, evdən eşikdən eləyərik adamı. Bax, belə hədiyə kim yoxdur ya. Onun deməli, bir kasetin qoy həsrətin başına, bir kasetin də qoy Mənsurun başına. Bir-bir ver də axı. Gözəldir, o maşına qoyur da, sənin də ki gözün doysun da, ayağını zahir. Bax, adam var ki 60 il yaşayır, ay həsrət. Adam var ki 70 il yaşayır, ay Mənsur. Adam var ki 100 il yaşayır. Məsəl üçün, deyirlər bu qarğa 300 il yaşayır da. Amma həsrət, sana məsləhət verirəm ki, 300 il qarğa kimi yaşamaqdansa, elə 3 il fəlakət kimi yaşa bəsin. Yandırır, yandırır, elə yandırır kimi. Səndən xahiş elədim axı mən. Götürdüm malayla vurur sənə bizi. Yox, hələ malalayıram. Hələ malalayıram, qaşınan budur. Səndən işim yoxdur. Demək istəyirəm ki, gərək bu həyatdan zövq alasan. İndi mən tamaşaçı suallar verəcəm hər ikinizə. Çalışın elə cavablar verin ki, tamaşaçı baxanda zövq alsın. Başa düşdünüz? Hazırsınız keçək tamaşaçı sualına. Keçək, buyur. Fikirləşdim ki, çox yerə girə bilirəm, nə girib çıxıram, məndə rahat var. O his məndə var, nə girib çıxıram. Dedim, hə, dedim, fəlakədə girərəm, görüm, girəm mən. Keçdim mən sənə. Hə, hey, hey, vətəndaş. Bura verilişdə, bura komediyaxana zad deyil, hey. Başa düşdüm, burada ciddiyəm mən, bura ciddiyəm. Sən komediyaxana verilişdə konsertdir, biləsən. Birinci tamaşaçı sualı. Tamaşaçılarımızdan biri yazır ki, həsrət də Instagramda xanımlar ona rəy yazanda tez girib profil şəklinə baxır. Fəlakət, məndə nəsə olur. Elə ki, kimsə mənə nəsə yazırdı, hə? Avtomatik keçirəm, ona bir dənə direktə yazıram ki, çox sağ olun, belə atıram, thank you, zat. Elə ki, mənə şirin danışdı, ona nəsə yazıram. Nə yazırsan, məsəl üçün, nə yazırsan? Yazıram ki, necəsiz xanım, nəmrim, xoş oldu, zat. Bir də ki, avtomatik özümü sığortalıram da, başım nə yaxsın, yazıram ki, bu gözəlliyin bir sahibi varmı görəsən? Həmin vaxtı fəlakət bir 30 saniyə, 40 saniyə pauza olur. O pauza nədir? O qız çıxır öz səhifəsindən, girir mənim səhifəmə. Mənim şəkillərimi yaxınlaşdırır, yaxşı-yaxşı baxır. Qadir mənə yazır ki, hə, var, o gözəl sahibi. Daha qurban olar. Elə məsul gözəl insandır ki, bunu palçıq eləməyə ehtiyac yoxdur. Öz-özün palçıq eləyirsə qurban. Fəlakət, suyum da torbağım da özündən. Sən bir dənə qarışdırmaq qalır. Yox, biraz ağzına gələni danışın, amma yaxşıdır. Yaxşı. Tamaşaçılarımızdan biri yazır ki, Mənsur da səhər sporlaşıb cavabını verə bilmədiyi adamlara gecə yerində uzananda öz beynində super atletlər fikirləşir. Olur, hərdən olur. Bax, məsəl üçün, evə gedəsən gecə yerində uzanan deyəsən, gərək fəlakətə belə deyərdim, gərək olur səndə belə deyək. Hələ ki, olmuyor, belə çünki elə sualın olmuyor ki. Əlini sal aşağı. Hələ ki, elə şey olmuyor ki, mən sal əlini aşağı, həsrət onun əlini sal aşağı. Mən, yox, sənlə danışmıram, tarif. Mən sənə pişim-pişimlə yaxınlaşım, sən mən qovursun. Sən yaxşı oğlan, yeri dəyişək, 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 Növbəti tamaşaçı sualı. 14-cü mərtəbədə küləkli havada paltar asan bir tamaşaçımız bir əli ilə ipdən tutub yazır ki, həsrət mənə əl eləyə bilər. Mən əl eləyim? Hə. O, eləyim daha. Əl salla, əl salla. Şirin elə də, şirin. Mənə də yapış ipdən, ya çıx yuxarı. Budur, şirin, şirin deyirəm. Sənə qurban olma, ehtiyatlı. Akşi, şirin. Nə var? Şirin elə, şirin. Çox şirin edirəm. Yox, alınmır, alınmır səndə. Yaxşı, bunu yaddan çıxardaq, yaddan çıxardaq. Bundan şirini varsa, bunu çıxardaq. Tamaşaçılarımızdan biri yazıb göndərir ki, mən
Mənsur əvvəl ancaq Instagramda, YouTube'da idi. İndi həm televizorda da var. Mənsurun fikrinə görə indi megabayttan keçib baxanlar çoxdur, yoxsa işıq puluna qıyıb baxanlar? Mənsur əvvəl oradaydı, indi ürəklərdədir. Yenə TikTok işləyirsən sən? TikTok'u patladırsan, WhatsApp'ı çatladırsan, WhatsApp'ı bu qaşınır, bu nə tər qaşınır, deyən indi. Amma həsrət, həsrət. Həsrət həmişə rəisin qəbulundə idi, amma indi rəisin televizorunda, ona qurban olaram. Sağ qurban olaram, yenə ağzına gələr, qaşınır. Qaşınır, yaxşı. Fəlakəti özünə böyük qardaş sayan tamaşaçılarımızdan biri yazır ki, uşaqlar, bay pul yoxdur, maaşın əvəzinə bir balon təmiz kənd qatığı verəcəm, sizə nuş olsun. Sonra hayhuy eləyərik, canavarlarım mənim, imza Ənvər. Biz ümumiyyətlə Ənvərlə pula işləmir ya, orada sevgi, məhəbbət və o kişinin biz daha da gedirik da yəni. Ənvərə qarşı sevgi, məhəbbət var. Bəli, var. Bəli. Səndə yüngül də var da, bilirsən də, meyillik var. Adıma söz çıxardırsan, fəlakət. Sənin adın çıxıb da, qurban olun. Adama deyirlər sənin adın var ki, ona da söz çıxsın. Bəyək, vurdum mən də sana bak. Gör nə, nə? Ya. Mən olsa palçınam. Mən nə var, mən suyum, torpağım özümdə qarışdıran bu kitab var. Qoşaram sənə də özümə işlə. Bax, aranı belə vururlar. Çıqat palçı. Verişdən sonra danışmışam, sizi hamıma göndərəcəm orada. Hə, hə, fəlakə. Mənsurdan sual ver ki, bu ilin ən böyük uğuru nədir? Ən böyük uğuru fəlakədən verişə gəlməkdir mənsur. Yar, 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 tamaşaçılarımızdan biri yazır ki, mən Mənsuru tanıyanda o həmişə tez-tez danışırdı. Onda da WhatsApp-da olan kimi 2x basılı qalır. Hala, cavab ver də. Yox, cavab ver də, qurban olum, cavab ver. Hə, basılı qalır. Çox, deyil, basılı qalır. Tamaşaçılarımızdan biri soruşur ki, həsrət qonaqlığa gedəndə, görəndə ki, corabı cırıqdır, neyiniyir? Corabı qatdalıyıb barmağının arasına qoyur, yoxsa? Çox vaxt barmağımın arasına qatdıb qoyuram. Baba belə, baba elə, baba belə. Elə elə gəzirəm, amma... İndi cırıqdır corabı. Hə, özü var. Baxın, çıxart, baxın. Yox, çıxardan bana, fəhəm. Fəhəm, gör, nədir? Mənsur kömək elə qurban. Sən, bunu, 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 bunu da çıxar, bunu da çıxar. Ya, ya, ya! İtiyi verin. Ay sen, bunu sör ne deyirəm, tut. Açıq olma, de bu. Tut deyirəm, ya, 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 bax sen busan, qurban olun, busan. Patlattık. Sen onu be. Bu sen onu. Adamın sizin yanında eyibi olmasın, neçə adam susar? Olsun, bu efirə gecəyib. Yox, yox, verməyəcəyik, bunu efirdən kəsəcəyik, narahat olma. Doğrudan sən canımı vermə. Efirə verməyəyib, fiyabırçılıq olar, sənin qadağı Ənvər alsın, narahat olma. Allah həmək olsun, Allah həmək olsun. Bunu kəsərsiz, efirdən kəsərsiz, qurban olma, ayıbdır da, ayıbdır, fiyabır olar. Ay, Mənsur. Aycan deyirəm, abi. O yana bax, da işim var. O yana bax. Mənə var, mənə bax. TikTok-a zara girirsən də canlıya, hə? Durum gedim mən. Dur, otur gəlli, bir dənə söz soruşum. Gəlli, gəl, sən gözlə də. Gəlli, gözlə. Aramızda qalsın, bu soruşduğum, bak kişi sana, söz deyirəm, uluğunda olsun. Buyur, buyur. Sən ne olur, bu akşam köynəyə çıxardan da bu göbəyə pambıq yedirsən də. Nə gülsən, hə? Ay, nə gülsən, gəl görmür. Olur. Sən də olur. Ne elə bildim ancaq məndə olur, dedim, bəlkə məndə yüngül meyillik var. Olur da, sən də olur. Aramızda qalsın. Kişi sana, söz danışmışıq, gəl. Şo, həll elədi həsrət, narahat olma. Buyur, qardaş, buyur, kes otu. Keç otu sən qurban. Ya, məni palçıq elədin kimi onu eləmirsən. Yo, danladım, başa saldım həsrət, başa saldım. İndi bir dənə də tamaşaçımız yazıb ki, həsrətlə Mənsuru bir yerdə görmüşkən, onlardan xahiş eləsək, TikTok çəkə bilərlər fəlakətin verişində. Hə, siz fəlakətdən istəyin, bəs eləyir, qurban olum. Durun, burada bir dənə TikTok çəkin partladaq. Deyən, qoy, mən hazırlayayım, qoy, mən hazırlayayım, qurban olum. Yo, mən TikTok... Sən tapırsan ideyanı. Yox, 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 ideyanı sən eləyirsən də, elə bir ağzağa gələn danışmasa tutacaq da, qurban olum. Hazırsan? So, effekt də qoydum, o buraları zadı yığışdırır, eləyir, dodaq qabağa verir, o effektdən qoymuşam şarkı. Mənsura da ehtiyac yoxdur axı, məncə. Niyə? Belədir mənsura, ona görə. Var, onda da var, yüngül. Çox, başa düşdüm. Hazır olanda başla, aha. Hazırsan? Getdik. Ata, həkim olmasa da, xəstəmiz çox. Ağza ayırıq, yüngül ağzağa gələn danışma, otur, otur aşağı. Həsrət, gəl görüm, gəl görüm, qurban ol. Sən köhnəsən, keç görüm bura. Mən elə vurma. Mən elə vurma. Narahat olma, narahat olma, sən özümüzün küsən, narahat olma. Məni vuran vurma, mən elə vurma. Mənsur gəldi gedər deyir, sən özümüzün küsən, keç bir yana vurma. Köhnə deyirəm, mən xatirəm var da, xatirə söz deyirəm, onu deyəcəm. Getdik. Xatirə, eşitdim bugün qaldığımız evi boşaldırsan. Qapını bağlama, gələn olacaq.
Yaxşıdır da TikTok ne oldu qurban oğlum? TikTok budur da. Budur. Səni şir vursun, kes ota. Ağza gələndə ansan yeri. Yerə mən də dedim, düzəməlli TikTok çəkinlər bunlar. Deyirəm niyə mırsınızdan? İçinə ki bir pozitiv enerji verdiniz adamı. Hə Mənsur Həsrət müəllim, sən növbətə hədiyyəm vermək istəyirəm. Mənim bir sponsorum var, Gipper. Sən palçığa meylli adamsan gördüm. Bəli. O da meyllidir. Gör mənim ürəyim nə qədər genişdi ki. Bu boyda hərəkətinizdən sonra hər əzə bir ton Gipper hədiyyə edirəm. O bir ton sənin, bir ton sənin də qurban ol. Fortis Group, Fortis Group. Ay Həsrət Mənsur müəllim. Müəllimi bir dənə deyəsən. Həsrət müəllim, Mənsur müəllim. Yox da indi ikinizi bir yerdə tanıyırlar da. Nətər Təranə, Musa, Pərviz Bülbülə, Türkan. Bayaq Mənsurdan öyrəndim. Sən dedin incəsənət universitetini qurtarmısan da aktyorsan, düzdür? Yəni incəsənəti qurtarmısan, aktyorsan, yəni balıq tutmağa da gedirsən arada. Arada yəni. Deyirəm, o mənə. Yox, mən səndən danışmıram, qurban. Mən Mənsurla söhbət edirəm ki, yəni aktyorluğu qurtarmısan. Bu aktyorluğu qurtarmayan adamlara nətər baxsan, gəl bu sənətdə partladır. Həsrətlə. Yox, sən söz verəndə danışa. Sən pis ad çıxardacaqsan bayrağa. İstedadın olsun da, Fəli. İstedadın, valla. İstedadın olsun da. O fərqi yoxdur. İstedad da lazımdır, düz deyirsən. Həsrət, görürəm belə özündən razısan, istedadından razısan. Gedək bir dənə rubrik hazırlamışam. Orada tamaşaçı da, mən də sizin istedadınızı, aktyorluğunuzu görəcəm. Gördüm. Hazırsınız? Bəli. Çak. Çak. Yox, sən çakma, sən. Ellerim bomboş. Yox, mən Həsrət edirəm. Salam əleyküm Fərhan. Salam əleyküm. Salam əleyküm. Nəyə gəlibsiz? Mən aktyor olmaq istəyirəm. Aktyor olmaq istəyirsən? Aha, sən bəs? Əgər aktyor olmaq istəsə də mən nə aktyoram? O olub, mən olmaq istəyirəm. Başa düşdüm. Biraz gecdi, amma eybi yoxdur. İstedad var əsas. Qanla. Qabiliyyət var. Qabiliyyət yəni mən evimə kim gəlib, yəni qabiliyyətimi göstərmişəm. Maşallah. Onda sənə bir obraz vermə oyna. Belə hamilə qadın oynaya bilərsən. Hə, sonra mən. Oyna baxım. Təhvilidir, dünəndən təhvilidir. Yox, o deyil, o deyil. Gəl mən sizə başqa bir tane obruz verim, görüm nətər oynayam. Bu birinci qarında ola bilər təcrübəsiz. Deməli Həsrət, sən tamadasan, bəli. Toy aparmısan. Bəli. Toyun pulunu vermirlər, o da bəydi, idmansıdır, beyni xarafdır. İndi sən ona nə tərsə şirinlik eləyib, bir ağlamsılıb ondan pulu almalısan. Al görüm nətər alarsan. Əziz qohumlar, əziz dostlar, xoş gördük sizi toyumuzda. Həqiqətən gözəl toy gedir, amma burada da o qədər gözəl qardaşlarımız var ki, özləri yarışlarda bizi çox təmsil ediblər. Deyir ki, fəhlənin çörəyini, fəhlənin qiymətini təris olmamış vermək lazımdır. Mən də bu məclisə çox tərləmişəm. Boğazımın teli gedib. Ona görə də çox xahiş edirəm mən gözəl dostumuzdan, bəyimizin qardaşından. Bax, bu sənətkarı bir sevindirsin. Çünki siz insanları sevindirənsiniz. Nəyi sevindirməsən? Nə sevindirir? Normal toy apar da. Yəni mənim ağbirsəyə söz verir, bir ağsaqqala söz verir. Mənə deyir, götürən kimi şirinlik, şirinlik, şirinlik. Öyrəşmisiniz elə. Mənim sizə qurban. Oho, oho, oho. Yəni muskul nə desən deyə. Gör nə deyir. Yəni bizi sevindirmək çox asandır. Aktyor sevindirən iki dənə şey var. Alqışdır. Ha. Bir də budur. İndi bunu verir sənə. Alqışa. Bu yoxdur. Sən, sən... Mən altdan buradayam. Bu var. Ha, bir qulaq as da, bir qulaq as da. Bir alqışa layiq birinə söylə ki, özünə sənə alqışlayım. Həsrət, riski qulağa deyirlər ki, o fıstı narahat olmaq xod ged onun üstünə. İndi xod ged onun üstünə. Ha, ha bir elə də. Ha, özü elə dağıtmısan, ha, kim olmusan, əzən. Ha, mən hərdən hörmət qoyuram, hörmət qoyuram. Ha, hər muskulun şükürdən də idmançı dörə ki, ha, bizim idmançı dostlarımız var. Mikrofon qura qoy, cavad eşidir. Ha, eşidir. Ha, bizim idmançı dostlarımız var ki, eşidirsən. Səni toya aparan, toydan da susuz gətirər. Başa düşdün? Biləsən ya, biləsən. Ha, biləsən. Babşım sənə var. Sənin nə saqqalı var? Ona heç bir söz vermirəm. Sözü mən burada ümumiyyətlə söz deməyi yığışdırıram. Toyda söz nədir? Oyunu yiyinsin, pulu zaten çıxın gedin. Reski, reski qulağa gəlib deyirlər ki, o sənin qulağa deyən içkili idi. Sən demə bu doğrudan idmançıdır. Təzədən gir o obraza. Mənə? Mənə? Yox, mən bütün bütün mən təzyiq oynayır. Təzyiq oynayır, mənim ağlım da oynayır. Sən qulum o vaxtda başa düşdün. Nə baxdın ha? Fırla mənə quruş alın başlara. Ev mən quruşam, döşə mənə. Mən baxdım. Mən onu tapdalamaq üçün səni bağışladım. Sən baxış ödün. Gör nə deyir. Yox, gör nə deyir. Əla, əla, xoşma gəldi, yaxşıdır, yaxşıdır, yaxşıdır. İndi yaxşıdır. Ay Mənsur, indi sənə başqa bir obraz verəcəm. Görüm oynaya bilərsən. Elə bir ki, o bəzi adamlar olur, içib sonra gedib balasını, ruzusunu ona buna yedizdirirlər ha. Onu oyna görüm. Tam ciddi şəkildə oynayacağam. Alo, mən uşağın yemək, mən pul kəsirəm, hər dəqiqə məndən pul nə istəyirsiniz? Pul kəsirəm mən? Yaxşı, danış, gözlə işləzək gəlir, gözlə, yığacam, yaxşı. Hacım, rəyəm.
Bilmem, çatdırırlar da, bir səbrin olsun da. Elə ancaq məni tanıyırsan. Duxu nədir ki, bir dənə ona görə sən məni tanıyırsın. Ya iş yoldaşından danışırdı, elə çatdırılmayla, əz. Yaxşı. Əla, əla, xoşuma gəldi, bax, yaxşıdır. Təzə bir işə düzəlmisən. Sənin də bir rəisin var, onun da bir qəşək katibəsi var. Amma sən bu katibədən bilirsən ki, keçənməyəsən o rəisə. İndi necə olubsa rəisin qəbuluna düşmüsən. Nə tərsə şirinliyi elə ki, səni yanına köməkçi götürsün. Buyur. Ay rəisə qurbanım. Mən neçə ildir gözlədim ki, sizin qəbulunuza gəlim. Mən sizsiz kiməm rəis? Mən sizsiz suda susuz qalan balıq kimiyəm. Mən sizsiz sərsər araqsız yiyən xaç kimiyəm. Ay sənə qurbanım ay rəis. Bəs götür də sən də mənim atam. Mən də sənin ərköyün oğlum. Sən o bahalı maşınları bu sürüm qoyum divara. Sən də məni döy qoy divara. Hə, maşallah, yaxşıdır. Səndə bax yüngül alınır belə şeylər, əladır. Mənsur, indi sənə bir obruz verəcəm. Deməli, həyatın çətinlikləri qarşısında adekvat davranmağa aciz qalan çılğın bir gəncin evdəki əşyaları hisslə dağıtmağını oyna. Aktyorsan axı. Aktyor olmayasan oyna da. Yox, bildim, yəni nə idi o? Elə söz var ki, onu mən birinci dəfə deyirəm. Elə söz yoxdur. Yox. Elə söz yoxdur. Çıx bayıra, səndən aktyor olma. Çıx bayıra sən. Çıx bayıra deyirəm sənə. Normal danışaq da. Çıx bayıra deyirəm sənə. Çıx, səndən aktyor olma. Çıx bayıra. Müəllim adamsan deyirəm normal danışaq. Onu çıxart bayıra. Əsəbləşdirmə. Çıx bayıra. Çıxart bayıra. Müəllim adamsan normal. Yeri get burda lan. Deyirəm normal. Yeri get deyirəm sənə. Normal. Heç bayıra. Bundan aktyor olacaq mən. Çıx bayıra. Gəl qardaş, sən elə aktyoruğa yarayırsan. Gəl gör bura. Gəl gör bura. 7 uşaq anasını oyna. Akif, nadir, Rüstəm. 4-cü nə idi? Yox, xalasını oynamayın, anasını oyna. Sən ana ilə xalan, məndə necə xala gördün? Yox, sən mənlə söz güləşdirmə, sən nə deyirəm onu oyna. Bildim də, sən harda gördün ki, mən xalayam? Səndə xalalıq var da, tutmuşam, nəsə xalalıq var səndə. Elə? Hə. Mən nə oynasam bunu xalaya qaçır. Hə, başa sən də çıx bayra. Çıxın bayra ikiniz də. Çıxın sizdən axtırın. O nəsə məndə niyə çıxsın? Hə, bir xarab eləmə. Ay həsrət Mənsur müəllim, aktyor olmasaydınız nə olardınız? Mənim sənətim var da, mən onsuz nəqliyyatçıyam. Yəni nəqliyyatçılıqdan gəldin aktyorluğa da. Yəni yaxşı nəqliyyatçı olsaydın elə nəqliyyatçı qalardın da, qurban olum. Yox, elə mən yaxşı nəqliyyatçıydım. Yəqin sən nəqliyyatçıların içində yaxşı aktyorsan, ola bilər o. Bax, o iş olmasa nə işlə məşğul olardın, Nəsrə? Yaxşı biznesmen olardım mən. Sən Mənsur? Aktyor birincisi olmurlar, aktyor doğulurlar. Hə, bu nə tər qaşıdır, hə? Hə, sən indi qaşıyacaq, bax biləsən. İkincisi də ki, yəqin ki, incə sənin sayəsində olardın da. Yox, incə sənin sayəsində ümumiyyətcə olmasaydın. Ay qardaş, sənin əlinlə nə iş gəlir? Heç, nə bacı? Heç, valla. Heç bir şeylə bacandı. Belə işləmişəm, ha, müxtəlif peşələrdə işləmişəm. Nə işləmişəm? Heç birində susdurmamışam. Heç birində uğur əldə eləməmişəm da. Amma burada uğur əldə eləmişəm da, yəni qabaqlayım sənə. Yox, maşallah, sən bu verişə gəlmisənsə, artıq sənin uğurundur, qurban olum. Sən gör hansı zirvədəsən, ha? Özdə sən incə sənət universitetini qurtarmısan da, aktyorluğu düzdür. Yəni onu dəqiq biləydi, aktyorsan da sən. Aktör. Maşallah, maşallah. Necəsiz? Belə dana. Ay həsrət, göbək rəqsi oynamaq videoyu gördüm, doğrudan çox pis oldu. Denən niyə? Yox, denən də niyə? Niyə? Ürəklə deyə bilər. Niyə, ay fəlakə? Biraz da meyilli denə. Niyə, ay fəlakə? Ay son. Çünki sən orada o boyda gözəl göbək rəqsində bəzi nüansları düz eləməmsən. Mən də başım çıxır, ha. İndi istəyirəm onları sənə düzəldim. Dur, görmə, yaqa. Bax, orada birinci hərəkət var, ha. O birinci hərəkəti al, göbək rəqsində. Birinci hərəkət hansıdır? Bax, ay sol, səhvi burada eləsən. Bir dəqiqə, gözlə. Əllər biraz yuxarı olmalıdır. Ayağı, bunu biraz aşağı elə. Meyilli elə, ay sol. Ver, qabağa ver, qabağa. Bilirsiniz necədir fəlakət müəllim? Əslində, mən özüm böyük bir iş sahibiyəm. Yəni, mən iki uşaq atasıyam əslində. Ay, maşallah. Yəni, amma bu mənim bir hobimdir. Arada çəkirəm elə, paylaşıram. Neyiniz, baxın, baxın. Thank you.
orada mən səndən üzr istəyirəm deyən niyə? Çünki bayaq sənə dedim, sən də yüngül. Sən də yüngül deyil, qardaş, sən də əməllidir. Əməlli, get otu qurban ol. Sənin bu rəis videoların çox yayıldı da, maşallah, hamı paylaşdı. İndi mənim maraqlıdır ki, sən bu Instagramdan daha çox pul qazanırsan, yoxsa TikTokdan ay mənsur? Nə gülürsən, mən sənə ciddi sual verirəm. Instagramdan. Nə qədər pul qazansan ya? Belə də, 5-dən, 3-dən. Amma sən aktyorsan da, həm də öncə sənəti qutarmışam da, düzdür? Profesional aktyorsan. Bəli. Mənə deyiblər fəlakət Qədir biləndir, mən bir onun şahid oldum. Yox, mən səni çox istəyirəm, mən səni çox istəyirəm. Bildim, aa, oynatmışsan. Qardaş, gələndən özüm-özüm palçıq eləyirəm, sən heç əziyyət vermirəm, suyum özündə, torpağım özündə, amma yenə də mənə vurursan. Nə o deyir, bir İraq məndən deyir, gücüm çatmır, palan döyək deyirəm. Əmlərin adını telefonda niyə ürəyim, böcəyim, gələcəyim yazmışsan? Gələcəyim ola bilər. Mənim gələcəyim o kişinin əlindədir. Ona görə elə yazmışsan, şirinlik eləyirsən. Bəli, ürəyim məndə başqadır telefonda. O mənim rəisim. Kimdir ürəyim? Qarabıda danışır. Kimdir ürəyim? Onu sən tanıyırsan da. Hansıdır? Hansıdır? R, T, C. Hansıdır? C. C. Ona qurban. Ay səni, tutdum. Məsul, sən 5 dəqiqə otur, bir dənə Əsrət Qəbrə söz deyirəm. Məsulun yanında söz danışmaq olmur, gedir bütün vaynerləri sənə deyir. Mənə də çıxı istədim, Bu, o yana bax da. Baxır, ey o. Elə qulaq yox deyə onda. Yox, o gedir çatdırır da, qurban olum. Sən bilməsən, sənin dalınca nələr danışır o. Qəbrə söz deyirəm. Danışırsa deməli, mən böyük adamım. Sən neçə yaşın var indi sən? 38. 38. Adam bilmir nə tərdəsin, qurban olum. Bax, burdan çıxırsan, lifti görəsən, otur maşına yer evə, yer. Yer, qurban olum, yer. Təmiz bezdirib hə bu məni. Mən bunu çağırmaq istəmirdim. Səni çağırmaq istəyirdim. Mən yalvardı qurban olum elə çağırdım. Ay Mənsur, sən vayn çəkməyə başlayanda çox adam vaynlar çəkdi. Sən ondan sonra maşallah daha populyar oldun. Aktyorluğu göstərdin. Sənə paxıllıq çəkənlər çox idi bu sahədə. Elə indi özündə də paxıl çəkənə bax. Kimdir? At çəkə bilərsən? Yox, at çəkmirəm. Copu yol ver, copu yol ver. Hə buna bax. Elə şirinlik eləyir ki, heç nə deyəm də. Axır ki iş tapdı. Hə. Copu yol ver, copu. Ay sağ qurban olaram. Ürəyimə yaxşı bir yayıldı. O böyük razmerindən götür elə, sənə lazım olacaq. Sən bunun razmerin bilirsən də deməli, sən bundan geyinir. O qədər sənin kimlərinə geyindirmişsən. Böyük razmerindən sənə 1000 dəyişimlik verəcəm, özdə rahat ol. Çox optrandı, başa düşdün. Götür onu, davay, sürüş buradan, çıx bayraq. Çıx bayraq. Copu yol ver, copu. Çıx bayraq ağzına. Çıxıram, ben çıxıram, bir nəfərim qaldı çıxıram. Mən sus. Hacı, bak haycan deyirəm ha. Gördüm. Şirinliyi bacarsın, dur ayağa görün. Fırından görün, bitir. Ayso, fırlana çıx bayraq. Fırlana çıx bayraq. Niyə də? Gəlmə, çıx bayraq deyirəm sana. Çıx bayraq, yeri. Çox peşmanam səni çağırmağa, çıx bayraq. Buna bax, mənim əsəblərimdən oynayır. Ədinə günah səndədir, ay fəlakət. Sən bunları niyə qonaq çağırırsan ki, sonra belə peşmançılıq olur. Mən maaşımı bu ay biraz tez verə bilərsiniz. Uşağın hazırlıq pulunu verməliyəm, pulum yoxdur. Sənin uşağın 6 aylıq deyil, nə hazırlıq? 6 aylıq deyil, müəllim. Gördüm ki, bez çatdıra bilmirəm. Uşağı qoymuşam müəllim yanına ki, ayaqoluna gedib gəlməyi öyrənsin. Ağz ayırıq, sən bizdən işləyirsən. Hələ də səni başa salamıram ki, bu slippers uşaq bezləri çox obdurandır. Get ondan al, həm də qənaət elə. Yer uşaq çıxar da hazırlıqdan, yeri. Baş dəfə. Yer bezdirmisən mən, çıx bayra. Yaxşı, sağ ol. Növbəti qonağım Müşfiq Şahverdiyevin şou biznesdə yeganə qohumu. Nazim müəllim, salam, xoş gəlmisiniz. Xoş gününüzə gələk. Azərbaycan Faytonçular Birliyində yeganə müğənni. Bugün fəlakət ilə dost olacaqsınız, yoxsa düşmən? O baxır havanın necə olmasını. Fəlini maşında yeganə dırnaqdan gəzdirən qonağı. Bugün fəlakətin sualları qarşısında gah nala, gah muxa vurmayacaqsınız. Yəqin ki, nala vuraram da. Sevilən müğənni. Bugün bura maşınla gəlmişsiniz, yoxsa faytonla? Faytonla. Nazim! Gəsən, mənə çağırırlar, mən getdim qardaşım. Pis yari qarşılayın. Ay Nazim faytonçu pis yari müəllim, nə tərsən kefin əhvalın. Ha, sağ ol, sənə var insan. Sağ ol. Bax, sənə bir dənə söz deyim. Səndə yüngül qaşınmaq tutmuşam. İndi bax, sənin xətriyi çox istəyirəm. Qaşınsan qaşıyacam.
Faytonu yaxşı yerdə saxlamsan, atı vaxtında sulu verirsən. Bəli, bəli. Bəli, bəli. Bəli, hamısı yaxşıdır. Ay Nazim, bax bu efirlərdə səni az görürəm, amma nə vaxt baxıram bulvardasan, o başa getsən, bu başa gəlsən. Nə məsələdir? Çörək pulu qazanıram, qardaş. Gəlinlə bəy gəzdirirsən də bütün günü. Ailənə gəldi gəzdirirəm. Niyə toyların azalır? Hardan gəldi gəzdirirəm? Necə gəldi gəzdirirəm? Kimlə gəldi gəzdirirəm? Hələ hamısı. Yaxşı Nazim, konkret istəyirəm səndən cavab alıb. Niyə faytonçu Nazim? Faytonçu Nazim ona görə ki, faytonçu Nazim brenddir. Yox, niyə də elə qoyum sən adı? Mən qoymamışam o adı. O adı xalq. Nəyə görə qoyur? Mahnı var idi, faytonçu mahnısı. Faytonçu yadında mı? Başımızın bulvarı. Yox, bu başa düşmədi. Onu demirəm. Niyə faytonçu Orxan yox, faytonçu Əli yox, faytonçu Nazim? Onu deyirəm. Mənim faytonla nə işim var, qurban olum. Faytonçu Nazim ona görə ki, Nazim faytonçu. Yaxşıdır ama, yaxşıdır. Onu montajda düzəldəcəm. Ay Nazim, bu qənilərin bir də görsə elə mahnısı olur ki, ona ancaq üzərlik fırlatmaq istəyirlər də o mahnısına. Duz səpirlər. Duz səpirlər. Sənin hansı mahnın var ki, həmişə üzərlik duz səpib qoyursan servanta? Məsələn, o mahnı deyirsən, bu mahnı, bu mahnını nə yaxşı oxudum, partlatdım. Laxlı, laxlı mahnı. Ya elə mahnı yoxdur. Yox da, qurban olum. Elə mən onu sənə neçə vaxt demək istəyirdim. Elə dedim, gəl verilişdə deyim, qurban olum. Ay Nazim Pişari müəllim, bax, adam var ki, onun mahnısı adamı ağladır. Adam var ki, onun mahnısı adamı oynadır. Adam da var ki, onun mahnısı adamı oynadı ağladır. Sən indi onların hansındansan? Mən güldürənlənəm. Hansı? Sən oxuyanda gülürük, o mənada ölürük gülməkdən. Bir var ki, ağladı oynatma, bir də var ağladı güldürmək. Gülə-gülə ağlayırsan da. Gülə-gülə, ay xanım. Bax, maşallah, sən neçə ildir bu sənətdəsən, sənin də qalmaqalların olub, mənim xəbərim var. Olub, ha. Məsəl üçün, kimdən olub? Özün də yoxsa mən üstünə birin beşin qoyub deyəcəm. Kimdən olub qalmaqalların? Kesən əsrdən danışsan, o adamlar artıq yoxdurlar həyatda. Sözün attı. Yaz yuxarı ki, Nazim deyir ki, məndən qalmaqalı olan adamlar üzə həyatda yoxdur. Vur oraya. Kimi deyirsən? Mən səndən adanacağım, kimi deyirsən? Onu deyirəm. Kim, adını deyirəm. Bəyək yazdım o da. Eşlisən, sənin bir ara bu Elarizlə də qalmaqalın olmuşdu, xəbərim var. Elariz köçürdüm da. Hədə sən dedin ki, mən olan yer səhnədir, səni köçürdərəm. Köçürdüm da onu, yoxdur, görmüşsən. Sən eləmişsən onu da. Oradadır, ya. Yaz yuxarı, Nazim deyir ki, Elarizi Bakıdan mən köçürdüm, mən. Belə qalmaqal üçün şeylər deyilən reyting verir qurban olur. Sonra kim var köçürtmək istədiyin qurban olur? Səni köçürdürəm bunu. Yox, sana çətin olacaq. Məni köçürdərsən, bir də görərsən Afrikanın hansısa şəhərində oturmuşsan, cüngə-cüngə eləyəcəm. Atı rahat yerdə saxlamışsan, qurban olun, narahatam, eyməm. Doğrudan, qaraşın qabağında saxlamışam. Orada səhərdən tür-tür eləyir orada, ona görə deyirəm, qoy rahat olsun. Ay Nazim, bax, mən bir səninlə fikirləşirəm, mən sənin xətri istəyən adamam deyirəm. Deyirəm, bu faytonun dövrü keçir. Gəl sənə bu fab maşınlarından hədiyə eləyim. Bəlkə indən belə sənə desinlər ki, HS5 Nazim, T99 Nazim. Nətərdir? Bu rənginizdə verəcəm sənə. Ağırdır ya. Bu partladı və ya şəhərdə, hamı bundan sürür, fəlakətin maşından deyib. Nə danışsan, hə. Hələlik bunu götür oyna, qurban olum. İnşallah özü yaxşı aparsan, sənə bahalısını verəcəm. Ay Nazim, bax, açıq deyim də, sən o vaxtdan toylarda olan adamsan, gözəl sənətkarsan. Mən elə biləm ki, sən 1995-ci ildə bu kainat qrupu ilə dünyanı gəzmişsiniz. Almaniyanın bütün şəhərlərində olmuşsunuz, maşallah. Bir sana mənə bir sual vermək istəyirəm. Almaniyadan çeşqalar gəlirlər. Onları çapıblar, yoxsa yaxşıdır, məsləhətdir. Mənə dedilər ki, Nazim bu barədə sənətkardır. Bilirsən, necə çapıblar özlər? Çapılır, hə? Neyi var, ha? Məsləhət göldə deyirsən. Məsləhət göldü ki, sən gələrsən, məndə qarajda var bir insansı. Gəl, bax ki, nə, götür, nə. Sən maşın barədə gözəl sənətkarsan, maşallah. Elə ona görə çağırmışsın maşındır, səni. Maşındır, naldır, mıxdır, atdır. Yaxşı yadıma düşdü, bu atlar niyə pırr eləyirlər qurban olur? Boğazında bəzən görsən ki... Zob olur. Zob, ha, o... Zobla bağlı. Sənin başın belə şeylərə qarışıb, ona görə toylardan xəbərin yoxdur, qurban olur. Cəmaat toyları partladı, xəbərin yoxdur. Ay Nazim Pişari müəllim, mənim sponsorum var Evnaz. Bunlar deməli şəhərdə nətər partladıflarsa, bunlardan ev almaq istəyirsən, ev tapırlar şəhərin hər yerində. Evi dəyişmək istəyirsən, dəyişirlər, təmir eləyirlər, baseyn, delfin, hər şey. Sən də biləm belə şeylərə yüngül, meyillisən, maraqlısan da, fikirsən hər yerdə bağı. Nə lazım olsa sənə oradan skitka verirəm, həll eləyərsən. Gətir Evnaz, gətir qurban olum.
Buradan sana 15 faiz skitka verirler nazim. Bah, bah, bah. Bizde başka verişler kimi de öyle. Veririk yani senindir kurban olun. Haa, sağ ol, çok sağ ol. Bu senin hediyendir. İndi istedim sana 3 saniyeli suallar verem. Sana 2 variant vereceğim. İkisinden birini seçmelisin. Hazırsan başlayalım. Haa, başlayalım. Birinci sualım. Özünü təqdim eləyəndə nə deyirsən? Müşfiq Şahverdiyevin qohumu yoxsa maşın şovda aksinlə dalaşan oğlan? Belə cavab yoxdur. Birinci. Müşfiqin qohumu. Bəli. 3000-ə Bakı toy məclisi ya Moskvada 5000-ə ad günü? Bakı toy məclisi. Faytonçu Nazim yoxsa Messi? Üzr istəyirəm, bu səhv dedilər. Ronaldo yoxsa küçüyəm? Yox, yox, qurban olum, sənin suallarını deyib bunu deyib qarşıdır. Saç dökülməsinə qarşı nə tədbir görürsən? Hər yerə norka papaqda gedirsən, yoxsa hər yerdə utanırsan? Norka papaq. Norka papaqda gedir. Nazim gündəmdə qalmaq üçün Lady Gaga kimi ətdən paltar geyinər, yoxsa Elza Seyidcahan kimi fərqli saç düzümü eləyər? Fərqli saç düzümü. Toy yiyəsi içəri fərqli gir deyəndə yuxarıdan şarlarla bir yerdə düşürsən, yoxsa tortun içindən çıxırsan? Şarlarla. Yuxarıdan düşürsən. Sən Tarkansan, qurban olum. Əyilib ayaqqabısını bağlamaq istəyən adama təpik vurub qaçmaq istəyirsən, yoxsa kömək eləmək istəyirsən? Qaçmaq istəyirəm. Qaçmaq istəyirsən, gözəl insansın. Toyda qiymətini qaldırmaq üçün aş gətirərsən, yoxsa operatorun arxasında şunur daşıyarsan? Aş gətirərəm. Ən böyük arzun Beyoncé-la duet oxumaqdır, yoxsa Shakira ilə? Ya da heç buna cavab verməyə qurban, nə deyirsən gülməli çıxacaq. Lazım deyil. Nazim, bu verişin fərqliliyi bilsən nədir? Bura gələn qonaqların hamısının əli dolu yola sallam. İstəyirəm sənə də bir ton gipir hədiyyə eləyim. Gedir orada bir dənə rubrika var. Onu eləyə bilsən, bazarsan təmir işlərini. Ay, elə mən nöşün ortalığında yoxam. Sənin əsl sənətin odur da, qurban olun. Hədə, mən də daha oynayam. Gedək onda o rubrikaya, ver. Rubrikanı ver, qurban olun, ver, ver. Hazırsan, Nazim? Bu nə oyundur, mən başıma açırsam. Hə, oyundur, elə sana bir ton gipper hədiyə eləyəcəm, xəbərim var. Doğrudan verəcəksən. Fəlakət söz dedisə, arxasında durur. Bak, bir ton gipper sana hədiyə eləyəcəm, amma onu eləmək lazımdır, malalamaq lazımdır. Danışdıq. Danışdıq, çak, çak, sana qurban olaram. Başla görmə eləyə bilərsən. Əla Nazim, fəlakət sana söz verdi, bir ton gipper faytonçu Nazim Pişiyarı müəllimə hədiyə. Fortis qrup, öpürəm. Ay Nazim, çox sağ ol bugün gəldin mənim qonağım oldu. Səni görməyə doğrudan şad oldum. Nə vaxtda ürəyin istəsə, otur televizordan bax, çox. Sənə qurban olaram. Hə, bugünkü verişimizi də belə başa vurduq. Əsas odur ki, həyatımızı gözəl başa vuraq. Burada atalar yaxşı deyil. İnstagrama bax qızını al, TikToka bax oğlunu al. Həliyə də bax, zövq al. Bir salamat qalın.